Salam dostlar, xoş gördük hər birinizi. Bugün artıq tətbiqin ikinci dərsindəyik. Biz keçən dərsdə vəsl və qət əmzəsi haqqında danışdıq. Bugünkü dərsimizdə isə bu 10 hərf haqqında danışacağıq. Bildiyiniz kimi, ərəb dilində 28 hərf vardır və ərəb dilində olan hərflərin bir çoxu Azərbaycan dilində olan hərflər kimi tələffüz olunur. Lakin bu 10 hərf istisna olmalı. Bu 10 hərf Azərbaycan dilində olan hərflər kimi tələffüz olunur. Məsələn, Səh hərfi tələffüz olunarkən dilin ucu yuxarıdakı dişlərə dəyməklə tələffüz olunur. Məsələn, Hərfi. Hə hərfini tələffüz edərkən hulqumun ortasından təzyiqlə tələffüz etmək lazımdır. Məsələn, Zəl hərfi. Zəl hərfini tələffüz edərkən dilin ucu yuxarıdakı qabaq dişlərə dəyməklə tələffüz olunur. Sad hərfi. Sad hərfini tələffüz edərkən dilin ucu aşağıdakı qabaq dişlərə dəyməklə tələffüz olunur. Məsələn, sad özü də qalın şəkildə tələffüz olunur. Dad hərfini tələffüz edərkən dilin yan tərəfləri yuxarıdakı dişlərin yan dişlərə dəyməsi və toxunması ilə tələffüz olunur. Ta hərfini tələffüz edərkən dilin ucu yuxarıdakı damağa dəyməklə tələffüz olunur. Özü də qalın şəkildə ta. Za hərfi də eyni ilə zə hərfi kimi tələffüz olunur. Lakin za hərfi qalın şəkildə tələffüz olunur. Za hərfini tələffüz edərkən dilin ucu yuxarıdakı qabaq dişlərə dəyməklə özü də qalın şəkildə tələffüz olunur. Məsələn, la. Ayn hərfini tələffüz edərkən hulqumun ortasından və səs qırılmadan tələffüz olunur. Ayn hərfini də tələffüz edərkən hulqumun axır hissəsindən yumuşaq və uzadaraq tələffüz etmək lazımdır. Vav hərfini isə tələffüz edərkən dodaqlar dişlərə dəymədən qonçalma düşüb tələffüz olunur. Məsələn, vəv. Bu qədər. Gələn dərsdə görüşmək ümidi ilə.